Rövşana Ağasəfqızı əslində kimdir? Bu kimi məlumatlar üçün kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Rövşana Ağasəfqızı 6 may 1979-cu ildə anadan olmuşdur. Azərbaycan tələ jurnalistidir, filologiya elmləri namizədidir. Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini bitirmişdir. 2009-cu ildə Aznes televiziyasında fəaliyyətə başlamışdır. O qatım problemlərinə yönəlik incə maraqlar verişinə aparmışdır. 2009-cu il sentyabrın 19-unda Rövşana Ağasəf qızı Bülahiyə ilə ilk dəfə Aynə Sevgənin efirində çıxış edib. O 2013-cü ildə Təkamül və İntegrasiya İctimai Birliyinin mətbuatın dostu mükafatına layiq görülmüşdür. Aynə televiziyasında Camran Həsənilə birlikdə bazar səfəri verişinə aparmışdır. Azərbaycan Beynəlxalq Universiteti Bağlanına qədər jurnalistika fakültəsində dərs deyirdi. Rövşən Ağasəfqızı 2013-cü ildə Təkamül və İntegrasiya İctimai Birliyinin mətbuatın dostu mükafatına layiq görülmüşdür. Atası Ağasəf Sərimov uzun illər Daxili İşlər Nazirliyində müxtəlif vəzifələrdə çalışıb və təqaidçi polkovnik olub. 13 dekabr 2013-cü ildə kəskin ürək çatışmazlığından vəfat edib. Rövşana Bəktəşi indi isə Rövşana Ağasəfqızı soyadı ilə fəaliyyət göstərməsinə açıqlama gətirib. Aparıcı atasının arzusu ilə onun adını özünə soyad kimi seçdiyini bildirib. Atam çoxdan istəyirdi ki, mən onun soyadını daşıyıb, amma bir çox səbəblərdən bu alınmırdı. Atamın vəfatından sonra qərarı aldım ki, mən Rövşana Ağasəfqızı kimi fəaliyyət göstərəcəm. Çox həyəslənirəm ki, bu istəyi atam sağ olar ikən yerinə yetirə bilmədim. Mənim üçün bir fəxrdir ki, Qaraqabğ veteranının ömrünün 45 ilini Daxili İşlər orqanlarında işləyərək keçirmiş palkovnik Ağasəf Səlimovun adını daşımaq mənim üçün bir fəxrdir.